Salam, hörmətli YouTube kanalı izleyicilerim. Sizi salamlayıram. Sabunçu rayonu Zabrat yolunda, Zabrat kurğunda, Gəncə təndirin yaxınlığında yerleşen 3 sot torpaq sahəsində belə bir gözəl proyektdən tikilmiş həyat evi satışa çıxıb. Həyat tam ətdaşla döşənmişdir. İstilik sistemi bu evdə kombidir. Suyu, qazı, işığı daimidir. Evin qiyməti 85 min manatdır startı qiymət, sənədi kupçadır. Kanalımdan gələn real alıcıya indirim olunacaqdır. 9 daşın üstündə tikilmişdir. Balkonludur. Gördüyünüz kimi balkondur. Kombisi quraşdırılıb. Həyətidir. Koridor. Solda bir yataq otağı yerləşir. Dairəvi şəkildə qoşa daşından tikilmişdir. Qapıları Avropa qapılarıdır. İkinci yataq otağıdır. Evin santar qoşağıdır. Aksuarları quraşdırılıb işte vəziyyətdədir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Qiymətindən narahat olmayın. Kanalından gələn müştəriyə indirim olunacaqdır. 4 otaqdan ibarətdir bura. 3-cü yataq otağıdır. Gördüyünüz kimi. Evin zalıdır. Burada fərqli pəncərə şəbəkədir. Axıra qədərdir. Çox xanımlar bəyənir belə bir proyekti. Mən özüm də bəyənirəm. İnanıram, siz də bəyənəcəksiniz. Həm kupçası qiymət də münasib olunacaq kimi alsa. Keçirik evin mətbəxinə. Kafeləri vurulub. Aboyları sadədir. Gözü olan aboylardan deyil. Balkonlu evdir bu ev. Və balkonun mətbəxə belə qapı var. Səliqəli bir evdir. Təcili satılır. Çox məhdud sayda evlərimiz. Ev qıtlığı yaranıb demək olar ki. Həm qiymət çox rol oynuyor burada. Yəni indirim olunacaq. 4 otaq axtaranları nəzərinədir bu ev. Təcili satılır. Çəkib paylaşdım ki, yəni almaq istəyənlər əlaqə saxlasınlar. Mən öz alıcılarımdan çox razıyam. Çox gözəl insanlar gəlir, məndən ev alır. Dinli, imanlı, çox düzgün, halal insanlar və istəyirəm ki, hər zaman el olsun. Bizim də üzümüzü güldürən yaxşı müştəridir və halallıqdır. Allah hamıya qismət eləsin, uğurlu bayramımız da mübarək olsun. Kim oruç tutursa, Allah duaları qəbul etsin biz də içərisində olmaqla. Uruc ağzımdan sizə dualar eləyirəm. Allah ev olmayanlara ev qismət eləsin. Təcili satılır. Kanalıma abunə olub videolarımı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Yeni evdir, keyfiyyətlə söz ola bilməz. Kəmər, beton, hamısı var yəni. Təcili satılır.